Salam, hər vaxtınız xeyir olsun dəyərli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Mərkəzi prospektdə 100-150 metr məsafədə yerləşir. Şəxsi istifadə üçün təmir olunub, amma təmir yekunlaşmayıb. Yarımçıq təmir olunub. Gördüyünüz kimi gözəl bahalı inşaat materiallarından istifadə olunub. Mənzilimiz 86 kvadratdan ibarətdir. Yer metlaq döşənilib, giriş hissə və mətbəxi isti pol nəzərdə tutulub. Girişdə gördüyünüz Pripojo mebeli qalmaq şərti ilədir. Ümumi 86 kvadratdan ibarətdir. Daxili kreditlə götürülüb mənzil. Hal-hazırda bu mənzilə 41 min manat pul tələb olunur. Gördüyünüz əşyalarda qalmaq şərti ilə. Düzdür, böyük çox əşya yoxdur mənzilə, kifayət qədər əşyaları var. Bura mənzilimizin yataq otağıdır, birinci yataq otağı. Sanitar qovşağı yataq otağını sizə təqdim etdim. Buradan keçək digər otaqları sizə təqdim edim. Burada yerləşir növbəti ikinci yataq otağı. Ümumi 86 kvadratdan ibarət olan bu mənzil 41 min manat ev sahibəsi istəyir və yerdə də 41 min manat borcu qalıb. O borcu da 2 il və 3 il müddətinə hissə-hissə ödəyə bilərsiniz. Bura mənzilimizin qonaq otağıdır. Gördüyünüz bu əşyalar da qalmaq şərti ilədir. Ümumi 3 otaqdan ibarətdir. Keçək sizə mətbəxi də təqdim edim. Burada da mənzilimizin mətbəxi yerləşir. Bir daha qeyd edim, yer isti poldur. Mətbəxin və giriş hissənin. Mətbəx mebeli yarımçıq şəkildə gördüyünüz kimi bu qalmaq şərti ilədir. Ümumi 7 mərtəbəli binadır, qazlı kupçalı binadır. Buradan da eyvana çıxışıdır. Kombisi alınıb amma yerinə qoyulmayıb. Onlar da qalmaq şərti ilədir. Qazlı kupçalı binadır. Bu mənzil haqqında daha ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Qeyd olunmuş nömrələ əlaqə saxlayın. Bu və digər mənzillər haqqında geniş məlumat ala bilərsiniz. Bugünlük bu qədər, sağ olun.